Axşamınız xeyir. Fevral ayının 28-ci olan hava məlumatını izləyirsiniz. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə Respublika ərazisində havanın yağımsız olacağı gözlənilir. Gecə və səhər saatlarında duman olacaq, qərb küləyi əsəcək. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olaq. Naxçıvan Muxtar Respublikasında havanın yağmursuz olacağı bildirilir. Gecə 1-3 dərəcə isti, gündüz 10-13 dərəcə olacaq. Şərqi Zəngəzurda havanın yağımsız olacağı gözlənilir. Temperatur gecə 0-3 dərəcə şaxda, gündüz müsbət 0-5 dərəcəni göstərəcək. Qarabağ, həmçinin Daşkəsən, Qədəbəydə havanın yağmursuz keçəcəyi bildirilir. Hərarət gecə 0-3 dərəcə şaxda, gündüz müsbət 0-5 dərəcə təşkil edəcək. Gəncə və Qazax, Göranboy, Tərtər, Füzulidə yağıntısız hava şəraiti müşahidə olunacaq. Sinoptiklər gecə 1-5 dərəcə isti, gündüz 9-13 dərəcə olacağını vəd edirlər. Şimal-qərb və şimal rayonlarında havanın yağmursuz olacağı bildirilir. Gecə 1-7 dərəcə isti, gündüz müsbət 8-13 dərəcə. Dağlarda gecə -3-7 dərəcə, gündüz 0-3 dərəcə şaxta olacaq. Mərkəz Aranda yağıntısız hava şəraiti müşahidə olunacaq. Termometrlər gecə 1-6 dərəcə isti, gündüz 12-16 dərəcəni göstərəcək. Cənub bölgəsində havanın yağmursuz olacağı bildirilir. Hərarət gecə 4-7 dərəcə isti, gündüz müsbət 10-13 dərəcə. Dağlarda gecə 3-6 dərəcə isti, gündüz müsbət 7-10 dərəcə təşkil edəcək. Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağıntısız keçəcəyi gözlənilir. Havanın temperaturu gecə 4-6 dərəcə isti, gündüz 9-12 dərəcə olacaq. Gəncə şəhərində havanın yağmursuz keçəcəyi gözlənilir. Gecə müsbət 6, gündüz 11 dərəcə isti olacaq. Hava haqqında məlumatdan xəbər tutduz. Və sonda qeymimə görə Gəncə şəhəri Bayraq Meydanın qarşısında yerləşən Brent House mağazasına təşəkkürümü bildirirəm. Əhvalınızın hər zaman xoş olması diləyilə, sağ olun, salamat qalın.